Salam dəyərli izləyicilər. Biz hal-hazırda Panorama Park yaşayış kompleksindəyik. Tanıyanlar bilir, Panorama Park yaşayış kompleksi digər binalardan keyfiyyəti və təhlükəsizliyi ilə seçilir. Biz hal-hazırda 97 kvadrat metr 2 otaqlı bir mənzildəyik. 3 otağa düzəlmə olunub bu mənzil. Biz hal-hazırda mənzilin hol hissəsində dayanmışıq. Onu qeyd edim ki, mənzil yeni təmirdən çıxıb və təmirdən sonra yaşayış olmayıb. Dizayner tərəfindən təmir olunmuş bir mənzildir. 3 otaq studiya tipli düzəlmə edilmişdir. Öncəliklə biz başlayaq mənzilin qonaq otağından. Studiya formasındadır, qeyd etdiyim kimi. Gözəl bölümü olunub. Skvaznoy mənzildir, yəni yel çəkəndir. Hər iki tərəfə baxışı var. Gəncə prospektinə və həyətə. Bura mənzilin mətbəx hissəsidir. Mətbəx mebeli tam keyfiyyətli mebel ilə təchiz olunub. Bura mənzilin qonaq otağıdır. Belə bir divar panelləri ilə əhatə olunub. Baxış qonaq otağından binanın həyət istiqamətinədir. Gördüyünüz kimi geniş qonaq otağına malikdir. Keçid olaq digər otaqlara. Bura mənzilin yataq otağıdır. Nisbətən kiçik yataq otağıdır. Və bu yataq otağının daxilində eyvan mövcuddur. Eyni istiqamətə baxır. Yəni binanın həyət istiqamətinə. İstilik sistemi kombidir, qazlı suyu işığı isə daimidir. Mənzil 20 mərtəbəli binanın 14-cü mərtəbəsində yerləşir. Bu hissədə ümumi olan sanuzel var. Gördüyünüz kimi çox möhtəşəm dizaynla dizayn edilib, duş kabin və digər aksesuarlar hamısı yerləşdirilib. Bu isə mənzilin böyük yataq otağıdır. Böyük yataq otağı və böyük yataq otağının da daxilində bir eyvan var. Ümumən yataq otağını çəkək. Ölçüləri kifayət qədərdir. Sənədi kupçadır, ipotekaya yararlıdır. Bu isə Gəncə prospekti istiqamətinə baxışıdır. Dəyərli izləyicilər, indi isə mənzilin ümumi məlumatları haqqında məlumat verək. Deməli, mənzil 18 mərtəbəli binanın 14-cü mərtəbəsində yerləşir. 97 kvadrat metr sahəyə malikdir. 2 otaqdan 3 otağa düzəlmiş mənzildir. Skvaznoy mənzildir. Sənədi çıxarışdır, ipotekaya yararlıdır. Əlavə hansısa sualınız yarandığı təqdirdə qeyd etdiyim nömrə ilə əlaqə saxlayın. Daha ətraflı məlumat verək və mənzilə gəlib yerində baxış keçirəsiniz. Təşəkkür edirəm bizi izlədiyiniz üçün.